Ermənistanda müxalifət lideri və deputat Qarik Sarukyanın həbsi barədə qərarı Yerevan məhkəməsi verəcək. Bu barədə iyunun 17-sində Azadlıq Radiosunun erməni xidməti xəbər verir. Qeyd edək ki, Ermənistan parlamenti bir gün öncə Sarukyanın həbsinə razılıq verib. Bundan sonra Sarukyan Milli Təhlükəsizlik Xidmətində ifadə verib və Təhlükəsizlik Xidməti sorğu-sualdan sonra onun həbsi barədə Yerevan məhkəməsində məsələ qaldırıb. Yaxın vaxtlarda məhkəmənin bu barədə qərarı elan olunacaq. Hüquq mühafizə orqanları Sarıkyanı korrupsiya, vergidən yayınma kimi cinayətlərdə ittiham edir. Boykotu mənistə, yev hens hima mənk lökumənk nisteri dağlıca. Azadlıq Radiosunun Yerevandakı müxbirləri xəbər verirlər ki, Sarıkyanın partiyasından olan deputatlar iyunun 17-sində parlamentin izlasını boykot edərək izlas salonunu tərk ediblər. 132 yerlik parlamentdə Sarıkyanın partiyasının 25 mandatı var. Səkilənən Ermənistan partiyasının lideri Sarıkyan və onun partiyadaşları məsələnin siyasi motivli olduğunu, partiya liderinin başnazir Nikol Paşinyana qarşı müxalif mövqeyinə görə cəzalandırıldığını iddia edirlər. Ermənistan hökumətinin sözçüsü Mani Gevorkyansa bundan əvvəl bu iddiaları rədd edib və prosesin tam hüquqi müstəvidə keçirildiyini bildirib.